Uşaqlar, tualet hansı tərəfdədir? Oy. Tez, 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 tez. Zidane bugün 100% Madrid komandası udacaq. Aha, yoxunda görərsən. Bir dəqiqə. Belə baxanda düz deyir. Qızlar, ceyizlərinizi yığışdırın, oyun vaxtıdır. Topa çirkli əllərlə toxunmaq olmaz. Başa düşmədim, təzə qanundur bu. Eh, mənim əllərim təmizdir, dünən yumuşam. Başa düşmədim, mənə topa toxunmaq olmaz indi. Gol! Qapıçı əllərini yumayıb. Woo! Xahiş edirəm qoyunlarınızı o tərəfdə otarın. Burada teatr gedir. Nə? Teatr? Ay uzun saç kara göz, Allah'ı kurban benim. Qaqa, sən ateist deyildin. Başı xarab olub, mənim mədəm ağrıyır. Kafir! Allahım, sən özün kömək ol. Və yenə də gol. Hə, qəşəng. Allah imkan ver biz də vuraq da arada bir. İmkanlı şəxslərdən xahiş edirəm bizim qapıçıya sabun verin, əllərini yusun. Bananı kim bura tullayıb? Mən belə oynamıram. Topu qaytarın. Mən gedirəm evə. Ey kökə, qaytar topu. Cavabazlıq eləmə. Oyunu oyna. Ronaldo ayağın necədir? Baba. Bəs indi? Babat, mən like elədim. Sən də like elə. Like et, like gör. Bura bax, bu qızıl dişləri haçan qoymusan? Məndən xəbərsiz başqa stomatoloqun yanına gedirsən? Casimiro, nə oldu sənə? Dədə, niyə susursan axı? Nə olub? Mənim ərim. Stomatoloqla aramızda nə olub keçibsə hamısını öyrəndi. Aramızda fahişə var. Bax, bu pasalka təcili şəkildə Sumqayıta çatmalıdır.